çay cənubdan şimala doğru Amerikanın tam 10 dənə ştatının ərazisindən keçir. Şimali Amerika qitəsinin ikinci ən böyük çayı olan Mississippi dünyanın 4-cü ən uzun və 9-cu ən böyük çay olaraq da statistikaya keçib. Adının mənası orijinalından tərcümə edildiyində böyük çay deməkdir. Və bu çayın sahilində salınmış ən rəngli, ən görülməsi gərəkən şəhərlərin birindəyik hal-hazırda. Louisiana'dan salamlar. Səyahət etməyi sevənlər və səyahət edərkən çox müxtəlif, fərqli təcrübələri yaşamaq istəyənlərin Amerika Birləşmiş Ştatlarında üz tutmaları və mütləq görmələri gərəkən yerlərdən biri Louisiana ştatı, şəhərlərdən biri də oranın baş şəhəri olan New Orleans-dır. Way down in New Orleans. Way down in New Orleans. Way down there. İstər tarixi etibarilə, istərsə bu şəhərin içərisində təklif olunan müxtəlif zövqlərə, damaq zövqündən tutmuş, sənət zövqünə qədər, caz musiqindən tutmuş, marjinal insanların zövqlərinə xitab edən o qədər çox sayda fərqli məqamlar var ki, ən az bir dəfə də olsa, Birləşmiş Ştatlarda yaşayanlar və yaxud bura səyahət eləyənlər mütləq qaydada gəzəcəkləri marşruta bu ünvanı daxil etməlidirlər. When I was a young boy, Grandma told me, son, gotta throw away those toys, better get yourself a gun. Amerikanın cənub ştatları öz yeməkləri ilə fərqlənirlər. Yəni, digər bir çox yerdə görmədiyiniz orijinal, məhz buraya aid olan yeməklər, yemək reseptləri var ki, onların içərisində dünyanın hər yerində daha çox KFC deyə bildiyimiz toyuq janrının ya da toyuq yeməyinin hazırlanmasının başlanıcı da buradır. Yəni, ana vətəni buradır. Amma təkcə toyuq deyil, o qızardılmış toyuqlar deyil, onun yanında digər bir sürü yemək çeşidi var ki, dəniz məhsulları daxil olmaq üzrə buranın mətbəxini olduqca zənginləşdirir. Bir də mətbəxi özəl və zəngin eləyən digər bir məqam Louisiana ştatının ümumiyyətlə bu 50 ştat içərisində fransız təsiri altında qalmış yeganə ştat olması faktorudur. İndi maraqlı başqa bir şey var. Çox ləzzətli yeməklər var. Həm də digər New York, Kaliforniya və yaxud da ki, DC-dəki restoranlarla müqayisə etdiyiniz zaman qiymətləri də nisbətən daha ucuzdur. Amma hansı mövsümdə bura gəlməyinizdən asılı olaraq o ləzzətli yeməkləri yiyə biləcəyiniz restoranlarda yer tapmaq məsələsi gündəmə gəlir yəni. Mövsümün tam ortasında buraya gəldiyimizə görə İki gündür biz doğru dürüst restoranlarda yer tapa bilmirik. İşin ən qəribə yanı da ondan ibarətdir ki, burada Obama və Vatikan papaları daxil olmaq üzrə bir çox məşhur insanı ziyarət etdiyi və xüsusilə o qızardılmış toyuğun ən gözəl servis edildiyi və bişirildiyi yerlərdən birisi olan bu Duke Chase yer yoxdur. Ümumiyyətlə çöldən müştəri qəbul eləmirlər, ancaq rezervasiyayla mümkündür deyirlər. Amma və lakin məni təəccübləndirən başqa bir məqam var ki, əhli keyf şəhər olan New Orleans-da bu restoranda indi hal-hazırda yer olsa belə biz bu şəklimizlə, bu paltarlarımızla bura girə bilmərik, çünki dress code var. Belə. Maraqlı eləyən başqa bir məqam daha var. O da Mardi Gras festivalıdır. Mardi Gras festivalı Braziliyadakı Rio festivalı, İtaliyadakı Venesiya festivalı ilə təxminən eyni zamanlarda baş verən, əslində biraz dini bayramlardan qaynaqlanan bir tarixə sahib olan, amma dini konseptdən çıxıb daha çox əhli keyf insanların əyləncə mərkəzinə və paytaxtına çevrilən bir anlayışdır. Və bu, hər ilin fevral ayında baş verir, amma konkret dəqiq bir tarixi yoxdur. Mardi Gras zamanı xüsusilə buraları ziyarət edən insanlar sözün həqiqi mənasında mədəni şok yaşayırlar. Mardi Gras
I hit it one time, I'm a piper. If I hit it two times, then I like a. Folks, why would you want this? Oh, this is all just a race. This is all just an endless race of clubs and drinks that's going to pull you into deeper darkness. Folks, it's just going to make you more depraved. And all it's going to do is put you into more bondage. And people everywhere out here are just this. Aslında Amerika'nın birçok yerinde alkagol vesaire mevzularla bağlı qadağalar var, kısıtlamalar var. Bura geldiğiniz zaman görürsünüz ki bütün o qadağalar ve kısıtlamalar, bütün senzuralar, her şey aradan kalkıp bir şekilde stres atmak, eğlenmek, eğlencenin dadını çıkarmak, doya doya caz musikisine kulak asmak, senetle tanış olmak vesaire mevzusuyla bağlı ne varsa onların hamısından yakından bəhət olmaktan ötürü New Orleans bence üst tutulması gereken esas şehirlerden, esas yerlerden biridir. İster gece hayatı, ister gündüz hayatı, 24 saat boyunca aslında festivaldan hariç olan zamanlarda da burada hayat dayanmır. Vaxtı buranı fərqli eləyən nədir? Həddindən artıq bahalı olması. Cənub ştatlarının bu biraz Floridanın təbiətinə yaxın olduğuna görə ən doğru zamanı ziyaret etməkdən ötürü məhz qış zamanıdır. Çünki yay aylarında buraya üz tutmaq, demək olar ki, avca qanatlarla müharibə halında yaşamaq və istidən həm də nəmin içərisində boğulub bitmək deməkdir. See you later, alligator. Buranın en meşhur deyimlerinden bir denesidir. Aligatorları ziyaret etmek, onları izlemek, ümumiyyətlə vəhşi təbiətə yaxın olmaq Amerika için o kadar qeyri-adi, görünmeyen, bilinmeyen bir şey değil. Xüsusilə Cənub ştatlarına geldiğiniz zaman buralarda timsah ve aligatorları izlemek imkanı çok büyüktür. Ona göre ki, Cənub ştatlarının demek olar ki, hamısı bataklığın üstünde yerleşirler desem, yeri var. Ona göre bir çox insan Florida'da yaşamağa tələsir, daha ucuz olduğu için vesaire faktorlara göre, ama yani oralara gittiğiniz zaman daha çok timsah ve Louisiana taraflara gittiğiniz zaman ise daha çok aligator görsün. Onların arasındaki farklar nedir? Timsahlar nispeten daha açık renkli ve biraz ağızları daha küçük olur. Aligatorların ise ağızları, başları daha büyük olur ve renkleri de daha tünt renkte olur. Belə də ekstrem derecede yırtıcıdılar, ama Amerika'nın en güzel taraflarından biri həqiqətən odur ki, burada bu ülkede gezdiğiniz zaman çok belə önemli, çok farklı, çok ekskluziv kadrlara rastlaşırsınız ki, karşınıza çıkır ki, özünüzü kinodaki kimi hissediyorsunuz. Yani hatta bazen adamda elə bir təəssürat yaranır ki, buradaki senaristler senaryo yazmak için baş sındırmırlar. Onlar sadece olarak gündelik hayatın içerisinde gördükleri şeyleri gəlimə alırlar. Bununla da yeni bir film əmələ gəlir. You ready? Jump on here. Hummingbird. Oh, is that another one? There's another one up over there. Especially the baby. Really? Especially the baby. The turtle.
Hey, don't leave. Oh, shit, I should have a game day. Oh, wow. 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 You're so good. Seems like you're here. I'm about to hit the tree. Hit the tree. A bunch of those powers. There's a thousand layers Vampirle İntervü filmini izlemeyen yoktur gergin ki. Bu arazi o filmin çekildiği pavilonlardan birisidir. Aslında Oak Alley tam 200 yıl boyunca quldarlığın ve quldarlık rejiminin en şiddetli bir şekilde faaliyet gösterdiği, tekimçiliğin en şiddetli bir şekilde varlığını koruduğu Amerika üzere ən məşhur qul plantasiyalarından biridir. Amerikanın tarixinə diqqət etdiyimiz zaman quldarlığın ən güclü olduğu yer kimi Cənub ştatları diqqəti çəkməkdədir. Elə vətəndaş müharibəsi zamanı da əslində Cənub ştatlarından yuxarıdakı ştatlar bir-birlərinə qarşı olduqca güclü direniş sərgiləyiblər, böyük müharibələr olub ondan ötürü. Dolayısıyla Cənub ştatlarının insanları, ağaları quldarlığın ləv olunmasının tamamilə əleyhinə idilər. Havalar o kadar isti olur burada, dehşetli derecede nem ve rütubet ve her şey odur ki şeyin içerisinde, yani binanın içerisinde burada altta serinleştirici içkiler, kokteyller, limonatlar, ama aradaki fark nedir? İsteyenler bunu sade sipariş edirler, isteyenler ise onun içerisinde bourbon elave ederek biraz evvel de dediğim gibi içebilirler. Ama muhteşemdir. Plain one? The plain one, right? Yes. How about straw? Do you have straw? Bu alkolsüz olan, yani bu yerli ev usulü, el usulü hazırlanmış limonattır. Bu oğlumuz için. Ve diğeri bizim siparişlerde gelir. Amerika'nın her tarafında aslında birçok yerinde, ekser hisselerinde alkolle bağlı meseleler oldukça ciddidir, oldukça getidir. Yani her yerden alkol almak olmaz. Aldığın zaman onu maşında ağzını açmak olmaz. Yani küçede içmek olmaz. Geti bir şekilde bunların hamısı qadağandı. O kadar ciddi qadağaların alkoholle bağlı olduğu yerlerde yaşayıp daha sonra buralara gelip bu kadar rahat bir şekilde açık havada orada burada belə sade yerlerde de alkoholü içki sipariş etmek adama biraz garibe gelir. Ama inanda da hoşdur. Xüsusilə o serinleştirici məqsəd taşıyırsa. Cheers. Əslində bu tərəflərdə elə plantasiyalar var ki, orada real quldarlıq həyatını ciddi bir şəkildə daha yaxından izləmək mümkün olur. Oraların daha maraqlı olduğunu deyirlər. Amma şəkil çəkdirmək, video çəkdirmək, ondan sonra bir çox kinoya da pavilyon rolunu oynadığına görə əsasən insanların üst tutduqları bu Oak Valley plantasiyasıdır. Oak əslində palıd deməkdir, palıd ağaçları. Bu ağaçların hardan baxsanız 400-600 il yaşı olduğunu söylüyorlar. Yəni, keşke dilə gəlsələr, dilləri olsa da həqiqətən burada baş verənləri anlatabilsələr bu ağaçlar deyəcəm, çox romantik səslənəcək. Amma əlavə eləmək istədiyim bir dənə mövzu var, orada yarımçıq qaldığımız mövzu. O da nədən ibarətdir? Bir neçə yüz il bundan əvvəl ağ insanlar Avropadan buraya köç etdikləri zaman ilk gəldikləri yer əsasən New York olub. New York'un o Ellis Island deyilən hissəsi və orada imigrantları qəbul eləyən ofis indi hal-hazırda imigrasiya muzeyi kimi fəaliyyət göstərməkdədir. Bunu nədən söylüyorum? Amerikanın tarixindən və rasizm mövzusundan bəhs eləyərkən bu diqqətimi çəkir sözün həqiqi mənasında. Deməli, ağ adamlar
qitə aşarkən, yəni okeanı aşıb qitəyə, yeni bir qitəyə yerləşərkən onların hamısı qeydiyyatdan keçiblər. Ona görə bugün Amerikada yaşayan, xüsusilə orta ştatlarda yaşayan Amerikanların böyük əksəriyyəti 200 il bundan əvvəl, nə bilim, 300 il bundan əvvəl, 100 il bundan əvvəl Avropadan gəldikləri ölkədə kəndlərinə qədər babalarının, nənələrinin kim olduqlarını və s. çox dəqiq bir şəkildə bilirlər. Çünki hamısı qeydiyyatdan keçiblər. Amma bir neçə yüz il əvvəl buraya gətirilən qara dərili insanlar, hansılar ki, qul kimi istifadə olunublar, onların heç bir qeydiyyatı yoxdur. Çünki onları əşya kimi alıblar, gətiriblər, istifadə ediblər, heç bir haqları və hüquqları olmayıb. Ona görə də o insanlar əslində hansı kökdən və soydan gəldiklərini böyük əksəriyyəti bilmirlər. Və bugün bu ölkədə rasizm olduğu rəsmi bir şəkildə qəbul edilir. Yəni, hər şeyə rəğmən bütün problemlərin içərisində Amerikada çözülməyə çalışan və hələ də çözülməmiş, yəni axıra qədər çözülməmiş bir irqi ayrı seçkilik söhbəti var. Bunu qəbul edirlər və əslində o irqçilik ağlardan başqa o qara dərili insanların arasında da heç də az deyil. Amerikada qəbirstanlıq deyəndə hər kəs adətən o qəbirstanlığın girişi və olmayan qəbirlər, onların da üstündə uzaq başı gül buketi, gül dəstəsi və yaxud da kiçik xaç və ya kiçik başdaşları görməyə alışmışdıq. Bura gəlincə, buradakı bu qəbirstanlıqları görüncə, qəbir daşlarını, nə bilim, sərdabələri görüncə nədənsə Gəncədəki İmamzadəni xatırladım. Burada tarixi qəbirstanlıqlar, Luiziana, həm də tarixi qəbirstanlıqları və onların içərisindəki orijinal qəbirləri, qəbir evləri, məzarları ilə də məşhurdur. O dərəcədə ki, vampir turları, qəbirstanlıq turları olaraq təşkil olunan o turistik atraksiyonlara da ən sayda insanlar qatılır. Biz özümüz gəldik. Salam. Fevral ayında, qışın ortasında tam yay havası və yaz havasının artıqlaması ilə yaşadığımız günəşli Luiziana'dan isti və eyləncə dolu New Orleans'dan bu dəfəlik bu qədər deyib hər kəsdə sağollaşırıq. Bizi geridə soyuq təbiət, soyuq iqlim gözləyir. Amma gedirik. Gedirik ki, növbəti dəfələrdə fərqli məkanlarda, fərqli yerlərdə və yeni insanlar, yeni qəhrəmanlarla yenidən görüşək. Hələlik. Müzik